Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün yenə də Clip Plus evlərinizin qonağıdır. Təbii ki, mən İlahi Nizami qızının təqdimatında və bugün də növbəti bir qonağı ifaçı ilə evinizə qonaq gəlmişik. Bugün qonağımız Mehman Abbasovdur. Xoş gəlmişsiniz. Təşəkkür edirik. Çox sağ olun İlahi xanım. Mən də bu gözəl baxımlı verişə dəvət elədiniz. Sizə sonsuz təşəkkür minnətdarlığımı bildirirəm. Çox sağ olun, bizə dəyər verdiyiniz üçün təşəkkür edirəm. İstəyirəm verişimizi gözəl bir ifa ilə start verək. Dərhal sonra söhbətimiz davam edəcək sizinlə. Buyurun. Yol verin gözəllərə, gözəllər yaraqları Göndərin gözəllərə, göndərin gözəllərə Yol verin gözəllərə, gözəllər yaraqları Güzellere
Təşəkkür edirəm, çox sağ olun. Mahnıdan da belə bəlli oldu ki, şən əhval ruhiyyəli mahnılara daha çox üstünlüyü verirsiniz. Bu ondan irəli gələ bilərmi ki, siz el şənliklərində daha çox olursunuz? Tamam, düzdür. İstəyirəm elə bu haqda biraz danışaq. El şənliklərinə dəvət tez-tez mi olur? Elə xan, düzdür. Allah xalqımız həmişə toy qismət eləsin. Amin inşallah. Çox dəvət alın. Mənim bu gözəllər yaraqları mahnım mənə çox uğur gətirdi. Çox mahnının da tarixçəsindən bir qısa məlumat verəm. Ruhu şad olsun. Mahnının musiqisinin sözü Rövşən Amsərovundur. Onun mahnısıdır. Necə oldu müğənniliyə üst tutdunuz? Yəni, neçə yaşınızdan, yəni belə deyək, uşaqlıqdan mı var idi belə bir arzunuz? Yoxsa elə illər keçəndən sonra hiss elədiniz ki, artıq oxumaq? Valla, İlhan xanım, bugünkü gündə elə hamı deyir, mən müğənniyəm. Təbii ki, sənətdən başa çıxan o böyük çıxmasın, oxuyana birinci səs lazımdır. Bunu hamımız bilir. Təbii ki. Valla, mən deyə bilmərəm, mənim səsim var, yoxdur. Onu tamaşaçılar daha gözəl bilir də. Amma çoxdan deyərdim. Uşaqlıqdan elə valla həvəsim olum, amma harcısı bir 10 ildir ki, sırf sənətdən məşğulam. Amma profesyonel səhniyə 3 ildir gəlmişəm. Musiqi, təhsili filan var mı? Bəli, almışam. Ruhu şad olsun, gözəl sənətkarımız Sabir Mirzəyevdən dəhs almışam. Yedi kızdan biri göy çağ,
Ailəniz varmı? Bəli, var. Üzr istəyirəm, elə gözəllər yaraqları klip çəkmişik. Bunu artıq klip də çəkmisiniz. Bəli. O birisi mahnılarımızda da daha bir başqa mahnımız var. Biri sən, biri mən. Ondan sonra sizənə mahnısında efir vasitəsilə Əlkiram Bayramını salamlayıram. Sözü musiqisi Əlkiram müəllimindir. Ona da bir klip çəkmişik. İnşallah. O da belə şən əhval-ruhiyyəli. İnşallah səsləndirəcək. O da gözəl. Bugün verişimizdə səsləndirəcək. Nə gözəl. Gəlin, bir klipimiz də var. İzləyək, dərhal sonra buyurun. Davam edəcək. Sevə-sevə. Земле в этот час нет прекрасней и счастливей вас. Ангелы, что на небесах, спустились с небес и сидят на ваших плечах. Спустились с небес и сидят на ваших плечах. Во сердце две судьбы. Во сердце две судьбы на жизненном пути. Будьте счастливы, будьте счастливы, живите в любви. Вы созданы друг для друга на земле. Будьте счастливы, живите в любви. Созданы друг для друга на земле. Будьте счастливы. Будьте счастливы. Будьте счастливы. Звездный час, нерушимый венец обручальных колец, сведет следом за собой ваша звезда, вечная любовь и биение ваших сердец, нерушимый венец обручальных колец, во сердце две судьбы. Во сердце две судьбы на жизненном пути. Будьте счастливы, будьте счастливы, живите в любви. Вы созданы друг для друга на земле. Будьте счастливы, живите в любви. Земле.
dönürüm yenə də qonağımıza. Mehman müəllim bugün bizim studiyanın qonağıdır. Mehman müəllim, çox sağ olun. Təşəkkür edirəm ki, gəldiniz. Bugün dəyərli vaxtınızdan Clip Plus üçün də ayırdınız. Və sonda istəyirəm yaradıcılıq planlarınız haqqında biraz danışaq. Çünki çox önəmlidir ki, Mehman müəllimin bundan sonraki planları nədir? Kliplər, mahnılar, hansı bəstəkarlarla çalışmaq istəyirsiniz? İlahi xanım, düzün desə, hal-hazırda çalışdığım bəstəkar yoxdur. Amma çox istəyərdim, gözəl bəstəkarlarımız var, onlarla çalışım. Amma vaxt aşırı bizim yaxın dostlarımız var. Mənim səs çalarıma uyğun, onlar gözəl mahnılar yazırlar. Mahnılar yazırlar, məxsusi olaraq sizin. Bəli. Bayaq da söylədiniz ki, klip də var deyəsən. Bəli, var. Nəzərinizdə? Çəkilmişim. Artıq var. İnşallah ki, Clip Plus-da İnşallah. Böyük məmuniyyətlə sizin klipi yayımlayarıq, tamaşaçılarımıza təqdim eləyərik. İnşallah dəyərli tamaşaçılarımız gözləsin. Elə bu doğma kanalda çəkdirdiyimiz kliplər burada yayımlanacaq Təşəkkür inşallah. Təşəkkür edirəm, çox sağ olun. Dəyərli izləyicilərimiz, sonda mən də sizinlə sağollaşıram, amma sağollaşmamışdan öncə hər zaman olduğu kimi bizim verilişlərimizi YouTube-da izləyə bilərsiniz təkrar-təkrar. YouTube-a daxil olursunuz, Clip Plus yazıb bizim kanalı tapırsınız və orada bütün verilişlərimiz sizin üçün məxsusi olaraq hazırlanıb. Eyni zamanda Instagram-da da varıq, axtarış xanasında Clip Plus yazırsınız, bizi tapıb takip edirsiniz. Sağ olun, görüşmək ümidilə.
çatdın ama kızım yoktu benim bir cevabıma. Ahır bir gün söhbət çatdın ama kızım yoktu benim bir cevabıma. Durman olun ama beni anlama. Gönlüm tutun ben sevirəm sizə. Durman olun ama beni anlama. Gönlüm tutun ben sevirəm sizə. Sizə ne, sizə ne. Gönlüm tutun ben sevirəm sizə. Sevirəm sizə nə, sizə nə, sizə nə. Könlüm tutub, mən sevirəm sizə nə.